tutdum. Mənə də təcili yardımcı olanda mənim yanıma bir nəfər xanım minib təcili yardıma və mənim pul qabımı götürərək təcili yardımı tərk edib. Mütəllimov İbrahim Sumqayıt şəhər sakinidir. O iştirak etdiyi vətən müharibəsindən sonra aldığı yaralar səbəbiylə ürək gedmələrdən əziyyət çəkir. Növbəti belə tutma zamanı qazi tanımadığı şəxs tərəfindən soyulduğunu, polis orqanlarının isə bu işə etinasız yanaşdığını iddia edir. Salam, hər vaxtınız xeyir olsun. Mən Mütəllimov İbrahim Ağamiroğlu. 2-ci Qarabağ müharibəsi qazisiyəm. Müharibə zamanı Füzuli, Hadrut, Şuşa, Zəngilan, Cəbrayıl, Qubadlı istiqamətlərində döyüşdə olmuşam. Qubadlı rayonunda yaralanmışam. Müharibədən sonraki vəziyyətimdə məndə tez-tez ürək gedmələr baş verir. Üçəvdən 2 gün bundan qabaq Sumqayıt ərazisində Muğan Bankın qarşısında, yəni ayın 3-ü axşam saat 5-6 radələrində mənim ürəyim gedib. Məni görən vətəndaşlar sağ olsunlar, təcili yardıma xəbər edirlər. Təcili yardım gəlib, məni Sumqayıt şəhər travmatologiya xəstəxanasına aparıb. Mən təcili yardımda olanda mənim yanıma bir nəfər xanım minib təcili yardıma və mənim pul qabımı götürərək təcili yardımı tərk edib. Mən xəstəxanada mənə həkim dedi, ailəmdən sonra pul qabını istəyəndə həkim mənə dedi ki, 30-35 yaşlı arası bir xanım idi, mindi, pul qabınızı götürdü. Həkim deyir, hətta mən soruşdum ki, pul qabı sizindir yoxsa qazinindir, deyib yox, pul qabı mənimdir. Pul qabının da içində, yəni pulun mahiyyəti bir şeydir, pul davayıdır, amma pulun mahiyyəti önəmlidir. Sadəcə olaraq bütün şəxsiyyət vəsiqələrim, bank kartları, əlimi təsdiq edən sənədlərimiz adım hamısı onun içində idi. Hamısı gedir. Mən bu barədə Sumqayıt şəhər 3 nömrəli polis bölməsinə də müraciət etdim. Mənim işimə baxılmadı, konkret yəni laqeyd yanaşıldı mənim işimə, nəzarət kameraları var, nə nəzarət kameralarına baxıldı, nə bir şey, heç bir şey olmadı mənim barəmdə. Mən 102 xidmətinə də zəng elədim, müraciət edəndim, qeydə alındı deyildi, amma üstündən buna baxmayaraq ki, 3 gün keçib, heç bir şey yoxdur, heç kim baxmır mənim məsələmə. Mən də qalmışam belə, nə sənədlərimi tapa bilirəm, nə bir şey, heç bir şey eləyə bilmirəm hazırda.